Bakçalar arasında koşa gezdi, akşamadan yorulmazdık, incimezdi. Bu döter oldu zahar biz bakardık, ne bəxtiyardı. Ay dolandı, il dolandı zaman. Zaman keçir, şəhərlər dəyişir, insanlar yaşlanır, amma bəzi illər yaddaşdan silinmir. Bakı 1980-ci illər. Bu küçələrdə arzular addımlayırdı. Bu bir dövrün yaddaşıdır. Bu şəhər onları xatırlayır. Küçələr onların addım səslərini unutmayıb. 225 nəfər məzun, 225 nəfər gəncin birlikdə yazdığı bir tarix. Universitet auditoriyalarında gələcəyin həkimləri yetişirdi. Azərbaycan Tibb Universitetinin bir qrup məzunu 40 ildən sonra bir araya gəlir və onlar anlayır ki, keçən illər yalnız təqvimdə dəyişib, ürəklərində yox. Uzun illərin məsafəsi bir baxışa, bir gülüşə sığacaq qədər qısalır. Aradan artıq 40 il keçib, məzunlar artıq yenə bir yerdədirlər. Keçmiş geridə qalmayıb. Bugün o yenidən nəfəs alır. Bu görüş xatirələrin deyil, sədaqətin, dostluğun və zamanın sınağından çıxmış bir əlaqənin bayramıdır. Bir zaman eyni auditoriyada oturan gənclər bugün ömür kitablarının 40 illik səhifələrini birlikdə vərəqləyirlər. Çünki bəzi dostluqlar bitmir, sadəcə illərlə daha da dərinləşir. O günləri xatırlaram, nə bəxtiyardı. Görəsən onlar kimdir, harada işləyirlər, necə yaşayırlar? Hansı fəaliyyətlə məşğuldular? 40 il əvvəl eyni auditoriyada başlayan bu yol onları bugün həyatın hansı zirvələrinə aparıb? İndi rəqəmlər danışacaq. Bugün hardadılar? Hansı peşələrdə, hansı talelərdə yaşayırlar? Bir vaxt tələbə olan bu insanlar 40 il sonra cəmiyyətə nə veriblər? Qoy bunu faktlar danışsın. Nəriman Nərimanov adına Azərbaycan Tibb İnstitutunun, indiki Azərbaycan Tibb Universiteti, 1-ci Müalicə Profilaktika Fakültəsinin Azərbaycan bölməsində 225 nəfər 1980-1986-cı illərdə təhsil almış və 1986-cı ildə məzun olmuşlar. Bu tələbələr 71-78-ci qruplarda təhsil almışlar. Bunlardan kişi sayı 111 nəfər, qadın sayı isə 114 nəfərdir. Həmin məzunlardan 10 nəfər alimlik dərəcəsini, onlardan bir nəfər akademiyanın üzvü, 3 nəfər elmlər doktoru, professor, 7 nəfər isə tibb üzrə fəlsəfə doktoru və dosentdir. Bir nəfər Milli Məclisin deputatı olmuşdur. 8 nəfər müharibə veteranı, bir nəfər isə 1-ci Qarabağ müharibəsinin şəhidi olmuşdur. 20-dən çox baş həkim və direktor olmuşdur. 6 nəfər tərəqqi medalı, Heydər Əliyevin 100 illik yubiley medalı, əməkdar həkim və səhiyyə əlaçısı fəxri adları almışlar. 31 nəfər rəhmətə getmişdir. Allah rəhmət eləsin. 10 həkim xaricdə işləyir və yaşayır. İxtisas üzrə aşağıdakı kimidir. Terapevt 92 nəfər, cərrah 17 nəfər, ginekoloq 13 nəfər, oftalmoloq 8 nəfər, radioloq 8 nəfər, hərbi həkim 7 nəfər, ortoped 5 nəfər, nevroloq 5 nəfər, kardioloq 4 nəfər, anestezioloq, reanimatoloq 3 nəfər, uroloq 2 nəfər, lor həkimi 2 nəfər, məhkəmə təbabəti 2, dermatoloq 2 nəfər, psixiatr isə 2 nəfər. Onlar 1986-cı ildə məzun olaraq təntənəli sürətdə həkim andı içdilər. Həmin məzunlar yalnız həkim deyildilər. Onlar bir xalqın ümid nöqtəsi idi. Artıq onlar tarix deyil, canlı məktəbdilər. Çok adi dolanan dünyaya, cahana, insana, geleceğe inansan, tələbə, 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 sızlar ya da düşərdə ürəyimi tellərim. O mehriban, o əziz tələbəlilərim. Sızlar ya da düşənədə ürəyimi tellərim. O mehriban, o əziz tələbəlilərim.
Azərbaycan Tibb Universiteti minlərlə tələbəni öz ətrafında birləşdirən, əhalinin sağlamlığının keşiyində duran peşəkar həkim və mütəxəssislər, həmçinin görkəmli alimlər yetişdirən elm ocağıdır. Burada tədris prosesi birbaşa olaraq elmi tədqiqatlar, səhiyyədə əldə olunan nailiyyətlərlə sıx əlaqədardır. Azərbaycan Tibb Universiteti 1930-cu ildə Bakı Dövlət Universitetinin Tibb Fakültəsinin bazası əsasında yaradılıb. Yeri gəlmişkən həkimlik andı barədə. Həkim adını alarkən və tibbi fəaliyyətə başlayarkən mən təntənəli sürətdə and içirəm. Bütün bilik və qüvvəmi insanların sağlamlığının qorunması və yaxşılaşdırılmasına, xəstəliklərin müalicəsinə və profilaktikasına həsr edəcək, həkimlik fəaliyyətimi harada tələb olunarsa, orada vicdanla yerinə yetirəcəyəm. Azərbaycan Tibb Universitetinin bir ənənəsi var. Adətən universiteti bitirənlər arasında bir nəfər 6-cı kurs tələbəsi 1-ci kurs tələbəsinə estafeti təhvil verir. Bu məzunlar estafeti gənclərə verməklə yanaşı, gənc nəslin yetişməsində müəllim, ustad kimi çox önəmli rol oynayırlar. Bu məzunlar tələbəlik dövründə tələbə inşaat dəstəsində aktiv iştirak etmişlər. Budur, fotoda həmin məzunlardan bir qrupu Rusiyanın Tambov şəhərində tikintidə işləyirlər. Qeyd etmək lazımdır ki, tələbəlik dövründə bu tələbələrin 3 nəfəri ən yüksək təltifə layiq görülüblər. Bir nəfəri Lenin adına təqaüdə, 2 nəfəri isə Nərmanov adına təqaüdə layiq görülüb. Hardan o günlerim düşür yada, şəvət əllər zaman zaman ağarsa da, iller ötür o günləri hatırlaram, nə bəxtiyardır. Sonra həyat imtahan verdi. Müharibə, çətin illər, resurs azlığı. Amma bir şey dəyişmədi, həkimlik andı. Professorluq, konferanslar, klinik rəhbərlik, tələbələrlə dərs, minlərlə əməliyyat, yüzlərlə elmi məqalə və minlərlə tələbə. Onlar yalnız xəstə sağaltmadılar. Eyni zamanda yeni həkimlər yetişdirdilər. İndi hər birisindən soruşanda ən çox işlətdikləri ifadə bunlardır. Həkimlik məsuliyyətdir. Ən böyük mükafat xəstənin duasıdır. Həkim olduğuma görə peşman deyiləm. Əksinə qürur duyuram. Bu məzunlar yüzlərlə yerli və beynəlxalq elmi praktik konferansların iştirakçısı və təşkilatçıları olmuşlar. Ölkəmizdə və dünyanın müxtəlif ölkələrində yüksək peşəkarlıqla xidmət göstərən qabaqcıllardandır. Bu məzunlar Ulu Öndər Heydər Əliyevin və Prezidentimiz İlham Əliyevin rəhbərliyi ilə ölkəmizdə müasir tibb ocaqlarının qurulmasında da aktiv fəaliyyət göstərmişlər. Bu görüntülərdə əlaçı məzunlardan biri Böyük Vətən müharibəsindən danışır. Onlar öz dövründə tarixdən bəhs eləyirlər. Amma qarşıda özləri də bir çox tarixi anların içində olacaqlar. Böyük Vətən müharibəsi yalnız cəbhədə deyil, eyni zamanda arxa cəbhədə də böyük fədakarlıqlar tələb edirdi. Bu baxımdan Bakı xüsusi əhəmiyyət daşıyırdı. Böyük Vətən müharibəsi illərində Bakı təkcə bir şəhər deyildi. O, qələbənin ürəyi idi. Buradan çıxan neft cəbhəyə güc verirdi. Azərbaycan oğulları isə o gücü qəhrəmanlığa çevirirdi. Bu tarix unudulmamalıdır. Çünki o, bizim kimliyimizin bir hissəsidir. Alovlu günlerim, kalbimde yurt salan sevincim kaderim. Neler nelerim
Heç biri bilmirdi ki, onları qarşıda tarix gözləyir. 86-cı il, hələ Sovet dövrü. Ağ xalat geyinən bu gənclər bilmirdi ki, qarşıda onları müstəqillik, müharibə, islahatlar və minlərlə insan taleyi gözləyir. Çok sınadı bizi zaman, neçə şəhid getdi qurban, sinəsilə siper olan igid əskər möhkəm dayan. 1990-cı illər bu gənclərin həyatında da iz buraxdı. Yenicə müstəqillik qazanmış ölkəmizin taley yüklü qayğılarında onlar da iştirak edirdi. Kimisi müxtəlif dövlət qurumlarında vəzifəli şəxs olaraq, kimisi müharibənin içindən keçib, istər hərbiçi, istərsə də həkim olaraq vətənə xidmət göstərirdilər. Bu məzunların arasında vətən uğrunda şəhid olan da oldu. Quliyev Şahin Tarverdioğlu 10 yanvar 1956-cı ildə Ağsu rayonunun Gədəli kəndində ziyalı ailəsində dünyaya göz açmışdı. 1980-ci ildə sənədlərini Azərbaycan Tibb İnstitutuna verərək həmin instituta qəbul olub. 1986-cı ildə institutu başa vurduqdan sonra 1987-ci ildə akademik Mirqasımov adına Respublika Klinik Xəstəxanasında terapiya ixtisası üzrə internatura keçmişdir. 19 noyabr 1993-cü ildə Şahin həkim kimi Ağsu rayonunun hərbi komissarlığından hərbi xidmətə çağırılmışdır. Füzuli rayonunun Əhmədbəyli kəndi, Tərtər rayonunun Seysulan kəndi ərazisində ön cəbhədə xidmət etmişdir. Vətənpərvər eloğlumuz Şahin Quliyev 13 may 1994-cü ildə Qarabağ müharibəsində torpaqlarımızın müdafiəsi zamanı şəhid olmuş, 14 may 1994-cü ildə doğulduğu Gədəli kənd qəbirstanlığında torpağa tapşırılmışdır. Azərbaycan Respublikası Nazirlər Kabinetinin qərarına əsasən 31-i 9-cu ay 1994-cü il tarixində Ağsu rayon xəstəxanasına şəhid Şahin Quliyevin adı verilmişdir. Əziz dostlarım, illər keçdi, amma o auditoriyadakı gülüşlərimiz hələ də qulaqlarımdadır. Mən bu gün aranızda fiziki olaraq yoxam, amma ruhum sizinlədir. Hər birinizin bu yolda qazandığı uğurlar mənim üçün də bir qürurdur. Sizi belə bir arada görmək ən böyük arzum idi. Bəlkə də mənim payıma bu görüş düşmədi, amma bilin ki, sizi hər zaman xatırladım. Həyat sizi fərqli yerlərə apardı, amma qəlbiniz eyni qaldı. Mənim üçün üzülməyin. Mən öz seçimimlə qürurla getdim. Vətən üçün verdiyimiz hər şey əslində sizi qorumaq üçündür. Görüşünüz mübarək. Bir-birinizi itirməyin. Sadəcə bir xahişim var. Yaşayın, həm də mənim yerimə. Bu məzunlar 1-ci və 2-ci Qarabağ müharibəsində həm ön cəbhədə, həm də arxa cəbhədə yararlarımıza böyük fədakarlıqla tibbi xidmət göstərmişlər. Dünyanı və o cümlədən ölkəmizi bürüyən COVID-19 pandemiyası zamanı o ağır vaxtlarda koronavirusla mübarizədə bu həkimlər xəstələrimizə çəkinmədən və usanmadan fədakarlıqla yardım göstərirdilər. O dövr üçün 20 yaş, idealizm, böyük arzular. Gənclik illərini bu fotolarla xatırlayan məzunlar keçmişdən bəhs eləyərkən belə deyirlər. Biz qorxmurduq, inkişaf etmək istirdik. Yorulmaq nə idi bilmirdik. Biz dünyanı dəyişəcəyimizi düşünürdük. Gecələr yatmırdıq, amma yorulmurduq. 1986-cı il. Bu bir tarix deyil. Bu həm də bir nəsildir. Onlar həkim oldu, amma zaman onları məktəbə çevirdi. Aradan 40 il keçib. Məzunlar yenə bir aradadılar. Zaman dəyişib, amma dostluğun izi dəyişməyib. Sanki illər yox, sadəcə bir dərs fasiləsi keçib. Saçlara dən düşüb, amma xatirələr hələ də cavandır.
Ömür ayrı yollar seçsə də, yaddaş onları yenə eyni auditoriyada görüşdürüb. 2026-cı ilin məhz bu günündə görüşürlər. İllər keçib, amma bu dostluq zamana məğlub olmuyor. Keçmiş xatirə deyil, bu gün yenidən yaşayan bir ömür parçasıdır. Aradan artıq 40 il keçsə də, bir vaxt eyni arzuları bölüşən gənclər bu gün eyni xatirələrin ətrafında toplaşıblar. Azərbaycan Dövlət Tibb İnstitutunun 1986-cı il 1-ci Müalicə Profilaktika Fakültəsinin məzunlarının görüşü məsələsi uzun illər idi ki, müzakirə olunurdu. Nəhayət, keçən il qərar verdik ki, 40 illik məzuniyyət yubileyimizi keçirək. Bu məqsədlə ilk növbədə bir işçi qrupu yaradıldı. Bu işçi qrupunun tərkibinə əsasən qrup nümayəndələri və bizə aktiv fəaliyyət göstərə biləcək tələbə yoldaşlarımız qatıldılar və işçi qrupu fəaliyyətə başladı. İlk növbədə bütün qruplara anket payladıq. Bu anketdə hər bir məzunun tələbəlik şəkli, indiki şəkli və özü haqqında hazırki məlumatlar daxil edildi. Sonra bu məlumatlar toplandıqdan sonra biz bunlardan slaydlar hazırladıq və qərara aldıq ki, 40 illik yubiley tədbirimizdə bir neçə işlər görülsün. Birincisi slide show hazırlansın. İkincisi kitap hazırlansın bunun əsasında. Üçüncüsü bir film çəkilsin. Dördüncüsü sevimli müəllimlərimizlə birlikdə bir xatirə mühazirəsi keçirilsin. Və beşincisi qərar aldıq ki, bir bədii hissə olsun. Və bunların hamısını həyata keçirməyə başladıq. Bunlar bugün demək olar ki, hamısı hazırdır. Bütün bu tədbirlərin həyata keçirilməsində bu işçi qrupunun tələbələri çox aktiv fəaliyyət göstərdilər və özəlliklə mən onların adlarını çəkmək istəyərdim. Bunlara bizim tələbə yoldaşlarımız Elcan, İlqar, Şahin, Nizami, Cabbar, Təranə, Əziz, Elçin, Fuad və Fariz. Bu məzunlarımız çox aktiv fəaliyyət göstərdi. Mən bu tədbirlə həyata keçirilməsində, ortaya çıxarılmasında əməyi keçən hər kəsə minnətdarlığını bildirirəm. İlk növbədə işçi qrupuna, sonra bizim mühazirəmizdə iştirak edən əziz müəllimlərimizə minnətdaram. Bizim bu tədbirimizə dəstək verən, təbrik edən Azərbaycan Tibb Universitetinin rəhbərliyinə minnətdaram. Milli Məclisin Səhiyyə Komitəsinə minnətdarlığımı bildirirəm. Eyni zamanda bu filmin ərsəyə gəlməsində əməyi olan ekibə də öz minnətdarlığımı bildirirəm. Bir vaxt auditoriyalarda qurulan arzular bu gün xatirələrdə yenidən canlanır. İllər hər kəsi fərqli yollara aparsa da, bu gün onları yenidən eyni ünvan birləşdirir. Gənclik ünvanı. Zaman üzlərdə iz qoyub, amma ürəklərdə tələbə ruhuna toxuna bilməyib. Bu görüş sadəcə bir toplantı deyil, bir ömrün yenidən öz başlanğıcına qayıdışıdır. 1986-cı ilin məzunları. Əfsanə davam edir. Siz sadəcə məzun deyilsiniz. Siz bir dövrün nəbzisiniz və bu nəbz hələ də döyünür. Ey ağavlı günlərin qəlbimdə yurtsalar, sevincim kədərim. Nələri nələri